Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. 0207 2027 tarixində keçirilmiş 9-cu sinirlər üçün buraxılış imtihanının bir neçə sualının izahını verməyə çalışacağım. Amma yenə də qeyd etmək istərdim ki, bu suallar sosial şəbəkə qruplarından, yəni WhatsApp, Facebook qruplarından götürülmüş suallardır. Ola bilsin ki, hansısa rəqəmlər, yəni sırf oradakı suallarla bir-bir eynilik təşkil etməsin. Yəni yanlışlar ola bilər, rəqəmlərdir. Başla birinci sualdan. 4x² y = 1, 3x² y = 6 verir və bizdən istədiyi nədir? X kubu çıxaq, y kubu. Ki bunu həll etmə qaydasına görə tərəf-tərəfi toplasaq, y-lər keçsin buradan. 7x bərabər olur 7-yə, x bərabər olur 1-ə. Aparıb x-in yerinə 1 yazsam, olur nə? 4 çıxaq, y = 1, y = 4-dən 1 çıxsam 3 eləyir. Aha. Bizdən nə istəyir? 1-in kubu, yəni x kubu, 1 çıxaq 3-ün kubu. O da 27 bərabərdir. Mənfi 26 almış oluruq. İkinci sual, vuruqları ayırma, sadələşdirmədir. 7x kvadrat üstə gəl, 7y kvadrat üstə gəl, 14xy. Aha. Buradan 7-ni çıxarsam daha rahat görə bilərəm. X kvadratı üstə gəl, y kvadratı üstə gəl, 2xy bərabərdir. Ki, bu aydın məsələdir ki, deməli, müxtəsər vurma düşürdü. X plus y-in hər kvadratı. Bu şəkildə. Üçüncü sual, kök altı 35 hansı iki ədəd arasında yerləşir? Kök altı 35, ən yaxın qonşusu kök altı 36 və ondan ikisi kök altı 25. Yəni, 5 və 6 arasında yerləşir. Dördüncü sual. ABC-li trapesiyasında, deməli, bucaq ABC, yəni bu bucaqla verilənə görə bucaq ACD bərabərdir. Və bizə verilənədir. BC 20-dir, AD, daha doğrusu, BC 8-dir, AD 20-dir. Aha, düsturə görə AC-nin kvadratı bərabər, diagonalın kvadratı bərabərdir. Oturacaqların hasili, yəni BC vuraq AD. Buradan AC kvadratı bərabərdir, 8 vuraq 20. Ki o da 160, AC də bərabərdir, 160-ı 10 vuraq 16 yazsam, 4 kök altda 10 almış olaram. Bizdə nə AC-ni istəyirdi. Və növbəti bir sual, 5x² y ifadəsində verilən x bərabər 3-dür, y-i bizdən istəyir. Aparıb birbaşa yerinə yazsam, 5 vuraq 3, çıxaq 4, bərabərdir y. Yəni, 5 də 3-ün 15, 4 çıxsam 11 almış olaraq. Altıncı sual, 72 üstü 3-də 1, vuraq 3-də 4. 3-də 4 bərabərdir. 72-ni mən yazsam əgər, deməli, 9-də 3-də 1, vuraq 8-də 3-də 1, vuraq, o da 3-də 4 bərabərdir. 9-u yazsam, 3-ün kvadratı, o da olur 3-də 3-də 2, vuraq 8-də 3-də 1, vuraq 3-də 4. Əsaslar eyni olduğuna görə, deməli, bir əsasdan yazıb üstləri toplasam, 3-də 2, 3-də 4. Ki, bu eləsin, 3-də 2, yəni 3-də 6 eləyir, o da 6-ın çöbəlində 2 eləyir və 3-cü dərəcədən 8-dən 2 çıxır, bərabərdir. 3-ün kvadratı 9, 9-də 2, 10, 8 almış olaraq. Aha, başqa bir müxtəsər düsturu burada, 2,8 vuraq 2, üstə gəl 2,9, hət kvadratı çıxaq 2,5-ün kvadratı, bərabərdir. Bunu mən, deməli, kvalentə yaza bilərim, ya müxtəsər vurulan düsturunun tətbiqini, yəni A kvadratı çıxaq B kvadratı, nəyə bərabərdir? A çıxaq B, A plus B. Və yaxud da, elə yerindəcə hesablayıb da, yəni kvadratı yüksəldi, bunun kvadratını çıxa bilərəm. Gəlin, müxtəsər olma düsturunu tətbiq edək. O, biraz digərlən daha maraqlıdır. Burada olur nə? 5,6, belə yazıram, 5,6, üstə gəl 2,9, çıxaq 2,5, bir də 5,6, üstə gəl 2,9, üzərinə gəlirəm 2,5, bərabərdir. Buradan alsam, deməli, 8,5-dən 2,5 çıxsam bərabərdir 6 vuraq. 8,5-in üstünə 2,5 yazsam 11 almış olaram. 6 11-də 66. Deməli, bir boru hovuzu 4 saatda doldurur, digəri 5 saatda boşalır. Hər iki boru açıq olarsa neçə saatda dolar? Bunu dəfələrlə rast gəldiyimiz misallardan biridir. Yəni, 4-də 1 boşaldırsa çıxırıq. Çıxaq 5-də 1 bərabərdir. Orta mərəzi 4-dən 5-ə 20 olsun. Bura gəlsin 5, çıxaq 4, bərabərdir 20-də 1.
Yani sene yazdığımıza göre, bir bölene yazdığımıza göre 1'de 20, yani 20 sağda dolar. Çevreyle bağlı bir sual. Deməli, bir toxunan ve bir kəsən. Deməli, A nöqtəsindən bir toxunan ve bir kəsən çəkilib. Bu düsturdur, yəni bu məsələyə bir dənə düstur var ki, AB'nin kvadratı bərabərdir. Deməli, AD buraq çöldə qalan hissəsi. Yəni AC. Deməli, aparıb yerinə yazsam, bir dəqiqə. A kvadratı bərabərdir. Ümumisi nəsədir? AD olur. Deməli, 4-ün sözcüsü 7 vuraq. AC nəsədir? 3. Buradan tapıram ki, A bərabərdir. Kökün altında 23. 21 daha olur. Üzr istəyirəm. 21. Aha. 10-cu sual. 11-də 4 kəsrinin dövrü 10-lu kəsr şəklində göstərin. Bunu iki qaydada yaza bilərik. Ya biz bunu bölməliyik. Bölməliyik. Ya da, yəni 4-ü 11-ə bölmə şəklində. Və yaxud da, məxrəci demişik. 9, 90, 90, 99. Yəni, nəyə yaxınlaşa biliriksə ona yaxınlaşdırıq. Yəni 4, 11-də 4 yazıram. Bu daha yaxın 99-a olur. 99-u bölürəm 11-ə. Eləsin 9, 9 vurdum 4-ə, 36. Yəni bölməkdənsə bu rahatdır. Yəni mənim fikrimcə. Rombun diaqonalları 12 və 16-larsa sahəsini tap. Düstur var. S bərabərdir. Deməli, 2-də 1, D1, D2. Apar bir yerinə yazsam. 12 vuraq 16. 12 vuraq 16 bölək 2. Ki burada x-ə gəlsin 8 qalsın. 8-i 12-ə vursam 96. Almış olaraq. Üç bucağın bucaqlarının nisbəti 2, 3, 5 olarsa kiçik bucağı tapın. Yəni bizə bir üç bucaq verir. 2x, 3x, 5x. Bu da demək olar ki, dəfələrlə düşmüş sualdır. Yazaram 2k və ya 2x, x-dən işarə edəmsə. 2x üstə gəlir, 3x üstə gəlir, 5x bərabərdir. Daxili bucaqların cəmi 180. Deməli burada 10x bərabərdir 180, x bərabər olur 18-ə. Bizdən nə istəyir? Kiçik bucaq. Kiçik bucaq 2x idi. Yəni 2 vuraq 18. O da bərabərdir 36 almış olaram.